Milli məclisin izlasında Fransa Senatının hökuməti Qondarma Dağlıq Qarabağ Respublikasını tanımağa çağıran tövsiyə xarakterli qətnaməsi müzakirə edilib. Müzakirələrdə iştirak edən millət vəkilləri Senatın bu addımını pisləyib, Fransa parlamentinin qətnaməsinin bu ölkənin atəti Minsk qrupunun həmsədri kimi üzərinə götürdüyü missiya ilə üst-üstə düşmədiyini bəyan edilib. Son vaxtlar biz Fransa dövlətinin, siyasi və dövlət xadimlərinin, hakimiyyət orqanlarının Azərbaycana qərəzli münasibətinin dəfələrlə şahid olmuşuq. Fransa prezidenti, xarici işlər naziri öz bəyanatları ilə göstərmişlər ki, Cənubi Qafqazda və bütün Avropada sülh üçün əsas təhdid mənbəyi olan və indi məğlubduruma düşən Ermənistanı bir tərəfli qaydada müdafiə edəcəkdir. Bütün bunlar Fransanın həmsədər kimi birtərəfliyini şübhə altına alır və BMT Təhlükəsizlik Şurasının daimi üzvü kimi onun niyyətləri barəsində bir sıra suallar doğurur. Azərbaycanın səyləri nəticəsində bu gün regionda tamamilə yeni bir reallıq yaranmışdır. Noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatla Ermənistan Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə Azərbaycan torpaqlarının işğalından son qoyulmuşdur. Bu reallığı bölgədə nüfuz sahibi olan Rusiya və Türkiyə dəstəkləyir. Bu reallıq Fransanın vəkillik etməyə çalışdığı Ermənistan tərəfindən də qəbul edilmişdir. Və mən düşünürəm ki, Fransa özü də yaranmış vəziyyətlə barışmalı Haqqı zəmi müdafiə etməkdən əl çəkməli, haqqın və haqlının tərəfində dayanmalıdır. Parlamentdə Fransa Senatının qətnaməsi ilə bağlı etiraz bəyanatının hazırlanması üçün işçi qrup yaradılıb. Bəyanatı Millət Vəkili Cavanşir Feyziyev oxuyub. Azərbaycan Respublikasının Milli Məclisi cənab Qafqaz bölgəsində Azərbaycanın hər tərəfli səyləri nəticəsində yaradılmış yeni reallıqların bütün beynalxalq təşkilatlar ve devletler, o cümleden Fransa Respublikası tarafından kabul edilmeli olduğunu vurgulayır. Bu reallıkların bölgede nüfus sahibi olan Rusya ve Türkiye tarafından desteklendiğini ve Ermenistan tarafından da kabul edildiğini hatırladır ve yukarıda şerh edilenleri nazar alarak Azerbaycan Respublikası hükümetine aşağıdakilerle bağlı çağrış edir. Bir, son yıllarda tuttuğu mövge ve verdiği beyanatlarla bir tarafliğini şüphe altına koyan Fransa Respublikası'nın ATAT'in Minsk grubunun hemsedirliğinden geri çağrılması için ATAT'in rehberliğine müraciət edilsin. 2. Azerbaycan Respublikası ile Fransa Respublikası arasında mevcut siyasi münasibetlere yeniden bakılsın. 3. Azərbaycan Respublikası ilə Fransa Respublikası arasında mövcud iqtisadi əlaqələr dərindən təhlil edilərək müvafiq tədbirlər görülsün. Sənəd səsə qoyularaq qəbul edildi.